Salam. Nasılsınız? Nəbəri təbrik edirəm sizi. Çox sağ olun. Mən eyni zamanda izləyicilərimizə çox minnətdaram. Çox sağ olun. Finala qədər gəlməyində sizcə əsas səbəb nə idi? Mənim üçün əsas səbəb qalib olmaq. Mən gələnən kimi demişəm ki, mən bu layihəyə qalib olmaq gəlmişəm. Ona görə ancaq irəli, ancaq qalib olmaq üçün. Murad Arif'in komandasının finalistisiniz. Bəs belə bir sualımız olacaq. Tünzali Ağayevanın komandasına yolunuzu davam etməli olsaydı, sizcə yenə də finala qədər yüksələrdiniz? Məncə, bəli. Çünki mən güclü iştirakçılardan biriyəm. Məncə, finala qədər mən 100% keçərdim. Bizə də gələn feedbacklərdən görürük ki, hər kəs deyir ki, Leyla xanım çətin ifaları ilə seçilir. Sizcə, yəni bu nədən irəli gəlir? Sizi digərlərinə fərqli edən bu ifaları sizə həvalə etmələrindəki səbəb nədir? Biz ümumiyyətlə Murad Ariflə ən çətin yolları seçirik, ən maraqlı mahları seçirik. Ona görə, valla nə deyim, mən özüm də belə çətinlikləri sevirəm. Asan yolları mən seçmirəm heç vaxt. Bəs olur ki, bəzən çətinlik çəkirsiniz o ifaları səsləndirəm. Bəli, ümumiyyətlə, çünki biz həmin mahları çox qısa bir vaxtda öyrənmişik və məncə bütün iştirakçılara bu asan deyildi, çətin idi. Ona görə onsuz da çətinlik olmuşdu. Siz digər finalistlərdən fərqli olaraq 200 dadın təcrübəsini qazanmışdınız. Tünzali Ağayev və eyni zamanda Murad Arif. Bəs bu haqda nə demək istəyərdiniz? Sizcə Tünzali Ağayev yoxsa Murad Arif? Onu deyə bilmərəm, çünki həm Tünzali xanım qəlbimdədir, həm də Murad Arif. Amma sözsüz ki, Murad Arif mənim həyatımda bu layihədə daha çox şey eləyib. Ona görə məncə Murad Arif, amma ikisi də mənim qəlbimdədir. İkisi mənim sevimli ifaçılardan biridirlər. Ona görə mən 100% deyə bilməyəcəm. Bizlərin ki, onlar da favorit ifaçılarımdansınız siz. Eyni zamanda son sala keçmək istəyirəm. İstəyirəm vaxtınızı da çox alayım, çünki birazdan canlı yayıma qoşulacaq. Biz çox bu sayda rəylər alırıq, deyilər ki, Səkinə Babayevanım hansı kimi güclü bir pop ballarda ilə bu qadın mükəmməl bir nəticə əldə edə bilər. Siz bu barədə nə düşünürsünüz? Belə bir planınız, istəyiniz varmı? Çünki Avroviziyadan gedirəm. Əlbəttə ki, bu mənim uşaqlığım arzumdur. Ona görə mütləq Avroviziyada qatılmaq istəyirəm. Əgər imkan olsa, əgər razılaşsalar, mən mütləq gedəcəm. Niyə də yox, biz də hər zaman sizə dəstəyik. Çox sağ olun, çox sağ olun. Canlı yerdə görüşürüz. Sağ olun.